Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki mövzusu kino və teatr aktyorluğu haqqındadır. Bu mövzuda studiyamızın qonağı Azərbaycan Respublikasının xalq artisti, Mədəniyyət və İncəsənət Universitetinin professoru Məmməd Səfa müəllimdir. Hər vaxtınız xeyir olsun Məmməd Səfa müəllim. Salam əzizim, salam, xoş gördük. Necəsiz Məmməd Səfa müəllim? Allah kömək olsun. Birinci növbədə sizə vaxt ayırdığınıza görə, gərgin iş prosesindən bizim studiyamıza qayıdış etdiyinizə görə çox minnətdaram. Çünki biz sizinlə bir hardasa ay yarımdır və yaxud da çox səhv etməyim, bir aya yaxındır əlaqə qururuq ki, sizi dəvət eləyək. Vaxtınız məhduddur, başa düşürəm. Biraz səhətinizlə də bağlı. Bəli, sadəcə üzr istəyirəm vaxtınızı uzatdığıma görə, yəni belə alındığına görə bu məndən asılı olmayan bu səbəblərdən baş verdi. Yəni, üzrlü sayın. Üzrlü düşməniniz olsun Məmməd Səfa müəllim. Bu müddət belə, proses belə bizə xoş idi sizi gözləmək. Təşəkkür edirəm. Bir daha minnətdarım studiyamıza gəldiyinizə görə. Çox sağ ol əzizim. Keçid alan mövzumuza Məmməd Səfa müəllim. Aktyor sənəti ilə bağlı bir sualım var mı sizə ilkin mərhələdə? Aktyor istedadlı olmalıdır bu öz yerində. Verilişlərdə qeyd etmişsiniz ki, təhsili olmalıdır bu mütləqdir. Mümbit şərait necə? Yaransa aktyor özünü göstərə biləcək, aktyor sənəti üzrə irəliyə biləcək və yaxud mümbit şərait olmasa belə, elə o qızıl parıldayacaq hardansa? Əvvəla mən bir daha təşəkkür edirəm. Məni bu gözəl verilişinizə dəvət elədiyinizə görə Allah işlərinizi həmişə uğurlu eləsin. Bilirsən, mən suala keçməmişsən qabaq, istəyirəm ki, bu bir məsələni qeyd edeyim. Biz bu günləri çox tarixi məqamlar, tarixi anlar yaşayırıq. Həqiqətən, 44 günlük bizim zəfər müharibəmiz baş verdi. Torpaqlarımız azad oldu. Təbii ki, şəhidlərimiz oldu. Bax, mən bir daha fürsətdən istifadə edib, mən şəhidlərimizə Allahdan qəni-qəni rəhmət diləyirəm. Şükür Allaha ki, bax bu baş verdi, şükür Allaha ki, biz neçə illik o məqlubiyyət damğasını, belə deyək, çeynimizdən atdıq. Bu, böyük bir şərəfdir. Bu günləri mən qürur hissi ilə bunu qeyd edirəm. Mən fəxr edirəm ki, bu günləri mən bu məmləkətdə yaşayıram, bu məmləkətin vətəndaşıyam. Artıq, çünki biz sözümüzü dedik, hələ Allahın köməkliyi ilə Azərbaycan ordusu hələ sözünü çox deyəcək, inşallah. İnşallah. Keçid edirəm sizin sualınıza. Mən hesab edirəm ki, ümumiyyətlə, aktyor sənəti, belə deyək, çox çətin və çox mürəkkəb bir sənətdir. Hər bir peşənin, belə deyək, öz silahı var, öz əlində aləti var. Aktyor sənətinin aləti insanın ruhudur, insanın qəlbidir, insanın varlığıdır, belə deyək. İnsan, olsa əldə yoxdur, o insanın ruhundadır, qəlbindədir, gözündədir, içindədir, belə deyək. Bu mənada insan o dərəcədə özünü dərk eləməlidir, o dərəcədə özünü anlamalıdır, o dərəcədə ətrafını anlamalıdır, o dərəcədə qarşısındakı tərəf müqabilinə, belə deyək, dəyər verməyi bacarmalıdır, ona qulaq asmağı bacarmalıdır, onu eşitməyi bacarmalıdır, onun dediyi sözü anlamağa çalışmağı bacarmalıdır, adekvat və ona cavab verməyi bacarmalıdır. Bilirsiniz, bu qeyri-adi bir peşədir. Bu çox çətin bir peşədir. Bu insanın sağlamlığına söykənən bir peşədir. Bu insanın dünya görüşünə söykənən bir peşədir. Bu insanın, belə deyək, sağlamlığına söykənən bir peşədir. Bu insanın mütaliyyəsinə söykənən bir peşədir. Bu insanın, belə deyək, dünyaya baxışına söykənən bir peşədir. Bu mənada hesab edirəm ki, bu peşəyə gələn insan, bu peşə ilə məşğul olmaq istəyən insan mütəmadi şəkildə, belə deyək, fərdi şəkildə, öz üzərində çox ciddi şəkildə işləməlidir və bütün bu proseslərə hazır olmalıdır. Yalnız o vaxtı, bilirsiniz, aktyor sənəti tək Azərbaycan deyilən məmləkətlə bitmir, yəni bu günləri. Heç kim bilmir. Sabah elə proyektlər, elə belə deyək, film deyək, tamaşa deyək, müştərək işlərmi deyək,
Yani ola bilər ki, bizim hər hansı bir aktörümüz, istər tələbələrimiz olsun, istər peşəkar aktörlarımız olsun, bunları həmən digər aktör məktəbləri ilə üz-üzə dayana bilərlər. Yəni, bu çox məsuliyyətli bir işdir. Bu, çünki mən birinci növbədə mən deyirəm, yəni bir aktör kimi bunu deyirəm və yaxud bizim digər bir aktörümüz, belə deyək, birinci növbədə bu məmləkəti, bu vətəni, belə deyək, bu xalqı təmsil edir. Xalqın, vətəninsə, belə deyək, arxasında onun adətləri dayanır, ənənələri dayanır, onun keçmişi dayanır, onun indisi dayanır. Bilsən, hesab edirəm ki, hərbi nizam, intizam dərəcəsində bu peşədə qayda qanun, nizam, intizam olmalıdır. Çünki necə hərbiçi dövlətini qoyulan, verilən əmrləri, qaydaları yerinə yetirir. Hesab edirəm ki, ikinci bir hərbiçi bu peşənin aktorudur. Yəni, hansı ki, bu peşəni təmsil edir, bu dövləti təmsil edir, bu milləti təmsil edir, onu digər mədəniyyətlərlə üz-üzə qoyur. Buna görə çox məsuliyyətli bir peşədir. Birinci növbədə istedad tələb edir, əlbəttə. Bəzən deyirlər ki, aktor istedadlıdırsa və salam kifayət edir. Amma yox, kifayət eləmir. Mən istedadlıyam deyib, artıq buna arxalanıramsa, mən öz üzərimdə işləmirəmsə, mən mütəmadi, belə deyək, fiziki hazırlığım üzərində işləməliyəm. Ona görə yox ki, mən hansısa bir idmanın hansısa bir növü ilə məşğul olacağım. Yox, mənim bədənim, fiziki, mənim varlığım buna hazır olmalıdır. Çünki hər an mənim qarşıma fiziki çətinliklərlə dolu olan hansısa bir obraz qoyula bilər. İstər hərbi mövzulu olsun. Eyni zamanda çəkilişlər, məsələn, gecə yarısına qədər uzana bilir. Hər şey ola bilər. 24 saat var, çəkiliş ola bilər. İstisi var. Bu mənada buna hazır olmalı lazımdır. Çünki hərbi belədir ki, hərbidə daha çox, çoxluğu kişilər təşkil edir. Amma burada paralel təsəvvür ilə kişilərlə yanaşı bizim qadın sənətkarlarımız fəaliyyət göstərir. Hesab edirəm ki, bu çətinliklər əlbəttə ki, o insanların da qarşısında durur və biz mütləq bu mənada hər şeyə hazır olmalıyıq. Yol polisi. Uşaqlıqda yol polisi olmaq istəyən Məmməd Safa müəllimi. Aktyor sənətinə hansı yol gətirdi? Bu, ümumi sualdı təbii ki, amma bu bir təkan oldumu, yoxsa sizin özünüzün marağınız yarandımı? Nədən yarandı bu həvəs, bu qığılcım? Bilirsiniz, hər hansı bir uşağı dindirsək, orta məktəbə girib, inanın ki, o uşaqların, hesab edirəm ki, arzuları bitib tükənməz qədərdir. Yəni, bəlkə də bir aydan bir arzuya düşürlər. Bəlkə də bir ildən bir tamam fikirlərini dəyişirlər ki, yox, bu yox, bu. Bəlkə mənə də bax, bu mənada orta məktəbdən tək yol polisiniyə və mən bir çox peşələrin sahibi olmaq istəmişəm uşaqlıqda. Sadəcə talih qismət belə gətirdi ki, bizim bir ədəbiyyat müəllimimiz var idi. Allah qəni qəni rəhmət eləsin. Müslüm müəllim. Mənə bu peşəni ən çox sevdirən Müslüm müəllim olub. Mən sizə maraqlı bir fakt danışmaq istəyirəm Müslüm müəllimlə bağlı. Necə oldu? Məndə ədəbiyyata belə bir həvəs oyatdı Müslüm müəllim. Günlərin bir günündə dərsimiz idi. Gördüm, qapı döyüldü. Allah ölənlərə rəhmət eləsin. Atam girdi içəri. Ki, müəllim, olar, gəlim oturum. Müəllim dedi, gəl. Bu keçdi, getdi, oturdu arxada. Keçən kimi mən tez kitabı çəkdim qabağıma, ədəbiyyat kitabını açdım. Bunu Müslüm müəllim gördü. Başa düşdüyü, mən dərsə hazır deyiləm. Və bundan qabaqcı gün də mən dərsə cavab vermişəm. Arxayınam ki, müəllim mənə duruzmayacaqda. Və bu kişi də gəldi. Gəldi, girdi. Məndən qabaq birini duruzdu, mən oxuyuram. İkisini duruzdu, mən oxuyuram, mənə baxır, amma məni duruzmur. Və mən kitabı qoydum qırağa, döndü mənə. Hazırsan, dedim, bəli, müəllim. Dedi, gəl. Yadımdadır, Cəfər Cəhbarlının dramaturgiyası ilə bağlı dərsimiz belə idi, ədəbiyyat dərsimiz. Çıxdım, danışdım, elədim, kişi getdi. Gedəndən sonra Müslüm müəllim məni saxladı. Dedi, sən qal, uşaqlar çıxsın. O mənə gözəl
sözler dedi, ben onların da burada demirəm. Ama bir kelime söz dedi ki, edebiyat bu milletin, bu xalqın, belə deyək, tarixinin ışığlı, gözəl bir tərəfidir. Eğer sen buna barmağı arası baxırsansa, dedi, onda mən inanmıram ki, sən normal, gözəl bir vətəndaş ola biləsən. Mən də uşaq idim axı, yani belə şeyler, inanın ki, amma elə bildim ki, mənim başıma qaynar su tökdülər. Çünki mən Müslümanıma qədər çox istəyirdim ki, bax, bu söhbətdən sonra məndə ədəbiyyata böyük bir maraq oyandı, böyük bir həvəs oyandı, böyük bir istək oyandı, məndə dramaturgiyaya böyük bir istək oyandı, həvəs oyandı. Bax, elə o vaxtdan da mən haradasa gizlində, ürəyimin laf gizli yerində heç kimə də demirdim ki, mən aktor olacağım. Amma çox təəssüf, yəni nəyə görə təəssüf edirəm, aktor olmaq asan deyil. Yəni mən özümü aktor hesab eləmirəm. Hesab eləmirəm ki, mən artıq nələr isə bu peşə mənimdir, bu peşəni mən əldə eləmişəm. Bu peşəni bilsiz sonsuzluğa söykənən bir peşədir, aktor sənəti. Bu bir yoldur. Yəni, əgər o yolda nəyəsə toxunacaqsa, nəyəsə hər birimiz balaca bir nəyəsə belə bir yanından keçə biləcəksə, onun bir havasını duya biləcəksə, hiss eləyə biləcəksə, mən hesab edirəm ki, bunun özü də elə bu peşədə kifayətdir mənim. Bu məqamda biz sizinlə verilişə dəvət üçün danışıqlar etdiyimiz zaman çox nəvazişlə davranırdınız, çox səmimiyyətlə davranırdınız və bu cür xasiyyətli bir insansınız. Təbii ki, bunu sizin o zəhimli simanızdan ilkin mərhələdə hiss eləmək olmur. Bir məsələni qeyd edeyim, veriliş əsnasında xatırladım. Bizim bir böyüklərimizdən biri bu məsələni nəqd edib bizim üçün ki, onun şairdir. Adını qeyd etmək istəmirəm, qeyd etmirəm. Ondan bir nəfər bizim bölgələrimizdə yaşayan şəxs Füzuli, Məhəmməd Füzulinin kitabını xahiş edib, külliyyatını xahiş edib və həmin külliyyatı əldə etmək üçün Bakıya gəlmək istədiyini deyir, vurğulayır və həmin an xahiş edir ki, biz gəlirəm, görüşək, həmin an insan da dəvət edir və gəlir, Bakıda müəyyən mehmanxanada qalmalıdır, daha sonra isə görüş baş verəcək və müəllimin həmin anlarda işi çıxır, alınmır bu görüş və yenidən o qayıtmalı olur öz bölgələrimizdən birinə, rayona. Bir müddət keçir, yenidən həmin müəllimlə əlaqə saxlayır ki, bəs mən bu külliyyatı əldə etmək istəyirəm, xahiş edirəm, deyir, heç bir problem yoxdur, mənim fürsətim var, buyurun, gəlin. Həmin müəllim yenə yığışır, gəlir. İndi o təfərrüatlar maraqlı deyil o qədər də. Maşınla gəlir, yaxud marşrutla, qatarla gəlir. Əziyyət çəkir. Əziyyət çəkir. Gəldikdən sonra mehmanxanada yerləşir, müəyyən xərclər var, qalmalıdır. Bir gün, iki gün. Yenidən həmin müəllimin bir qastrolu çıxır, xaricə yollanır. Yenə də görüş baş tutmur. Üçüncü dəfə artıq gəlir, həmin müəllim onu öz evində qonaq edir, artıq mehmanxana getməyə ehtiyac yoxdur və həmin o Füzulinin külliyyatını təqdim edir. Bu, Füzulinin külliyyatının Füzulinin dəyərindən qanalanan bir şeydir. Mən istəyərdim bütün tamaşaçılar qarşısında sizin nəzərinizə çatdırım ki, yəni siz bizim üçün çox dəyərlisiniz. Təşəkkür edirəm. Bu külliyyatın onlara təqdim etmə məqamı, mərasimi, deyək ki, təbii yaranan prosesdir, təbii yaranmayan prosesdir, fərq etmir. Bu külliyyatı dəyərli etmək üçün, dəyərini anlayacaq mı, bilib bilməmək üçün yaranan bir prosesdir. Onu da yenə də iki tərəf arasında müzakirə edib müəyyən edə bilərlər. Amma biz, mən öz adımdan şəxsən qeyd edirəm ki, mətbuat media işçisi olaraq və tamaşaçıların gözlərinin belə deyək ki, içindən hiss eləyirəm sizə baxanda ki, siz onlar üçün, Azərbaycan xalqı üçün çox dəyərlisiniz. Təşəkkür edirəm. Çox dəyərlisiniz. Keçid alıram növbət sualıma. Dolu filminə dəyməsən mümkün deyil. Sualım bu istiqamətdədir. Siz yenidən bir hərbiyə aid filmlə, təbii ki, bizim zəfərimiz qazanandan sonra çəkilən hərbi yönümlü filmdə çəkilsəydiniz, hansı milli qəhrəmanımızı, hansı qəhrəmanı canlandırmaq istəyərdiniz həmin filmdə? Əvvəla deyim ki, hərbi janrda işləmək çox çətin və çox mürəkkəb bir janrdır. Çünki burada, bayaq dedik, burada sağlamlıq, fiziki hazırlıq birinci növbədə əsas şərtlərdən biridir. İkinci,
böyük kütləvi səhnələrdən ibarətdir. Yəni müharibə mövzusu ilə bağlı filmlər, belə deyək, bunları ərsəyə gətirmək üçün böyük maliyyə vəsaiti lazımdır. Mən hər dəfə fikirləşirəm, özlüyümdə düşünürəm ki, bax, bizim qələbəmiz baş verdi bu günləri. Və hesab edirəm ki, artıq o filmlər belə deyək, ardıcıl şəkildə çəkilməlidir və çəkilməyə başlamalıdır. Yəni, çünki elə təkcə ayrı-ayrılıqda şəhidlərimizi götürsək, belə deyək, onların hər birinin həyatı, onların bu döyüş yolu böyük bir bədii filmin mövzusudur. Milli qəhrəmanlarımızı götürsək, onların hər birinin həyatı, keçdiyi döyüş yolu nəinki belə deyək, döyüş yoluna gəlib çıxana qədər keçdiyi həyat əlbəttə, yolu, yaşayışı. Nəinki döyüş yolu, nəinki keçdiyi həyat yolu, nəinki bir bədii filmə. Hətta mən deyərdim ki, seriallara sığışmaz bir həyat yollarıdır. Ona görə də buradan səsləndirmək ki, mən hansı milli qəhrəmanımızın obrazını yaratmaq istəyərdim, biraz düzgün olmazdı. Mən bütün milli qəhrəmanlarımızın obrazını yaratmaq istəyərdim. Kaş o qismət mənə gəlib, o qismət məni tapmış olaydı. Amma kinoda indi müxtəlifdir. Yəni kinoda zahirən oxşarlıqlar var, portret oxşarlıqları var. Təbii ki, indi bu şərtləri nəzərə almaq şərti ilə eləmək olar. Yəni təsadüfi deyil ki, doludakı komandir obrazı da ümumiləşdirilmiş bir obrazdır. Çünki konkret olaraq, əgər orada qoyulsaydı ki, bu hansısa milli qəhrəmanın obrazıdır, bizim axı digər milli qəhrəmanlarımız da var. Bəli. Heç kimin qəlbinə, xətrinə dəymək olmaz. Çünki hamının kifayət qədər öz bu qələbədə payı var. Hamının haqqı var. Silah, müharibə, savaşmaq, bu şeylər sizə öz şəxsi həyatınızda yad deyil ki? Ümumiyyətlə, hesab eləmirəm ki, dünyada elə bir insan olsun ki, ona silah, savaş haqqında sual verilsin və o bunu alqışlasın və desin ki, bu mənə doğmadır, mən bunu sevirəm, mən bunun içindəyəm. Yəni, bilirsiniz, həyat çox çətindir, çox mürəkkəbdir. Yəni, bu günlərə əgər dünyaya nəzər salmış olsaq, bir çox xalqlar, millətlər gör neçə illərdir o savaşın içindədirlər. Hətta elə nəsillər var ki, 20 ildir, 25 ildir təsəvvür elə o döyüşlərin içində böyüyüblər, boya başa çatıblar, ərsiyə gəliblər, yəni nəsillər yetişib. Amma mən hesab edirəm ki, bu heç arzu olunmaz bir şeydir. Nə gözəldir ki, sülh olaydı, nə gözəldir ki, əminamanlıq olaydı, nə gözəldir ki, hamı bir-birinlə dil tapa biləydi. Amma çox vaxtı belə olmur. Bax, uzun illər bizlə yan-yana yaşayan qonşularımız görün nələr törətdi, görün nələr yaratdı. 30 ildə görün nələr elədi. Görün nə qədər atalar, analar getdi. Görün nə qədər uşaqlar atasız, anasız qaldı, babasız, nənəsiz qaldı. Bu gün də o itkinlərimiz var ki, o dövrdə itənlərimiz var ki, heç bir sorağı yoxdur. Heç yerləri, yurtları məlum deyil. Yəni, müharibə ölümdür, müharibə dağıntıdır, müharibə dəhşətdir, müharibə ağır yaradır, müharibə düşmənçilikdir, belə deyək, müharibə qandır. Bunlar heç biri insanlıq tərəfindən alqışlana bilməz və heç biri sevilə bilməz. Mən bütün belə deyək, millətlərə həmin amanlıq, sülh arzulayıram. Əlbəttə ki, özümüz o siyahının başında olmaq şərti ilə. Bizim bu müharibəmiz haqq müharibəsiydi. Biz torpaqlarımızı müdafiə elədik. Biz haqlı olaraq savaşa girdik və haqlı olaraq da qalib gəldik. Qalib gəldik. Bəli. Məhəmməd Safa müəllim, mənə çox maraqlı suallardan biridir bu. Hansı roldan çox çətinliklə çıxmısınız? Çox çətinliklə onun təsirindən ayrıla bilmisiniz? Belə bir rol varmı? Bəlkə indi mənim cavabım sizi qane eləməyəcək. İnanın ki, mənim üçün elə bir rol olmayıb. Qətiyyən olmayıb. Məndə belə bir təəssürat var ki, belə bir içimdə belə bir his var ki, həmişə. Mənim oynayacağım rol hələ qarşıdadır. Mən hələ
oynadıklarımı hesap edemiyorum ki. Böyük nelerse eləmişik. Yox. Ben bütün bunları bir məşq hesab edirəm. Hələ ki məşq hesab edirsiniz. Hələ ki. Belki de qismət olmayacak. Belki de bundan sonra o rollar... Bilsen, için o rol belə deyək, mən hesab edirəm ki, aktörün hayatında bir qismətdir, bir talidir, bir gəlib tapmalıdır səni. Mən istəyirəm, hələ hər şey demək deyil. Mən çox şey istəyə bilərəm. Amma sən saydığı say, gör, gedişat, gör, dövr, zaman vəsair. Ya qismət yaşayarıq, görərik. Amma yəqin ki, o böyük işlər, böyük rollar hələ qarşıdadır. Çünki bizim hələ müharibə səhifəmiz hələ açılmayıb. Kinoda deyirəm. Hələ bu mənada o səhifə hələ çox vəraqlanacaq. Çünki orada olmazın dərəcədə mövzular var. Orada olmazın dərəcədə qəhrəmanlarımız var. Orada həddindən artıq çəkə biləcək, apara biləcək və dünyaya belə deyək, nümayiş elətdirə biləcək bizim iç dünyamız var. Hansı ki biz onu filmlərlə Allah qoysa inşallah Allahın köməkliyi ilə təqdim edəcəyik. Biz de izleyəcəyik. İnşallah. Fərq onda deyil. Yəni məsələ onda deyil bunu mən eləyəcəm. Yəni aktör kimi. Məsələ onda deyil bunu bizim nəsil, bizim aktör nəsil eləyəcək. Bunu biz eləyə bilməyəcəyik. Bu günlər universitetimiz var. Bu günlər bizim təhsil alan tələbələrimiz var, aktor kurslarımız var, orada bizim çox istedadlı tələbələrimiz var. Mənim məsələn orada iki kursum var, bu dəqiqə hal-hazırda iki kursum mən idarə edirəm. Birinci kurs, ikinci kurs. Buyurun, gəlin, baxın, tamaşalarını görün. Yəni, mən onlara çox inanıram, mən gənclərimizə çox inanıram. İnşallah, qarşıda bu işlər onları gözləyir. Bayaq siz öz müəlliminizdən, ədəbiyyat müəlliminizdən, danışanda məndə belə bir sual yarandı. Siz özünüz də universitetdə müəllimsiniz. Siz özünüz də mi eyni tənqidiliklə, eyni nəvazişlə ki, orada bir nəvaziş nümayiş etdirir, sizə vaxt verir ki, siz təkrarlayasınız və eyni zamanda qeyd etmədiyiniz sözlərlə də sizi tənqid edir ki, niyə hazır deyilsiniz? Siz özünüz də mi eyni cür davranırsınız tələbələrinizlə? Bilirsiniz, burada bir xırda bir məsələ var. Yəni bizim peşə ilə ədəbiyyat müəllimi peşəsi arasında fərq çox böyükdür. Fərq çox böyükdür. Yəni bu peşələr fərqli-fərqli peşələrdir. Ədəbiyyat dərsi tutaq ki, auditoriya daxilində həyata keçirilən bir prosesdir. Amma aktyor sənəti isə ona görə indi mən bunu nəyə görə deyirəm? O fərqi göstərməkdən ötürü deyirəm. Mən hesab edirəm ki, bizim qrupda nizam, intizam, qayda, qanun, hər şey yerli yerində olmalıdır. Çünki hərbi bir nizam, intizam, qayda, qanun olmalıdır. Məsələn, mən heç vaxtı kimisə gözlətməmişim bu günə qədər. Bəli, bəli, verilişimizə də yarım saat tez gəlmişim. Heç vaxtı olmayıb, heç kim deyə bilməz. Mən heç vaxtı söz vermişəm, sözümü geri götürmüşəm, olmayıb. Yəni, mən özümdən danışıram, çünki mən belə görmüşəm, müəllimlərimdən də belə görmüşəm. Aktor sənəti müəllimlərimdən də belə görmüşəm. Mən Vaqif İbrahimoğlu'dan belə deyək dərs almışam. Mən Vaqif İbrahimoğlu'dan qabaq, mən onu ustadımız hesab edirəm. Ondan qabaq mənim müəllimlərim olub, Əfrasiyab müəllim olub. Allah qəni qəni rəhmət eləsin. Fuad müəllim var, Zəminə xanım var. Faiq müəllim olub, Zöhrabov. Allah qəni qəni rəhmət eləsin. Nəsir müəllim, Allah qəni qəni rəhmət eləsin. Yəni mən bu kişilərdən bu qaydaları görmüşəm, bu nizamı görmüşəm. Bu intizamı görmüşəm. Ona görə də hesab edirəm ki, mənim qrupumda sən istedadsız ola bilərsən. Sən zəif ola bilərsən. Sən nəyisə gec qavraya bilərsən. Amma sən nizam, intizam, qayda, qanun bunların hamısına əməl eləməlisən. Mənim qrupdan, mənim uşaqlarımızdan birinci növbədə tələbim budur. Və ikinci tələbim nədir? Qızlarımıza, qadınlarımıza belə deyək, hörmət eləməlisən, onları həmişə ucada saxlamalısan. Çünki onlar bizim başımızın belə deyək tacıdır. Məhəmməd Safa müəllim, söhbətimizin çox maraqlı hissəsindəyik, amma qısa bir fasilə ayrılmalıyıq. Fasilədən sonra yenidən qayıdırıq. Buyurun. 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki qonağı Azərbaycan Respublikasının xalq artisti, Mədəniyyət və İncəsənət Universitetinin professoru Məhəmməd Safa Qasımovdur. Yenidən studiyamıza qayıdacağıq bir neçə dəqiqədən sonra.
Fasiləmiz yekunlaşdı və yenidən studiyamızdayıq. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki buraxılışında teatr və aktyorluq sənəti haqqında danışırıq. Bu mövzuda studiyamızın qonağı, bunu tamamilə fərqli deməliyəm hər dəfəsində, Azərbaycan Respublikasının xalq artisti, Mədəniyyət və İncəsənət Universitetinin professoru Məmməd Səfa müəllimdir. İkinci hissədə necəsiz, Məmməd Səfa müəllim? Təşəkkür edirəm. Özünüzü necə hiss edirsiniz? Normal. Bayaq nizam intizamdan danışdıq. Mənim elə suallarımdan, qeydlərimdən biri də bu sual idi. Sizin özünüz haqqındaydı ki, tələbkarlığınız tələbələrinizdən onların nizamlı intizamlı olması ilə bağlı tələbkarlığınız. Bu, mən verilişləri izlədiyinizə, sizin haqqınızda müsahibələrə baxdıqca qeyri-dəqiqliyi heç sevmədiyinizi anladım. Və bu qeyri-dəqiqliyi sevməmək, bu nizam intizam sizdə bir xasiyyət olaraq var, yoxsa siz özünüzdə sonradan formalaşdırmısınız bunu? Yox, yəqin ki, yaşadığın illərdə təbii ki, insan nələri sözündə formalaşdırır. Təbii ki, formalaşır. Amma mənə elə gəlir ki, bu xarakter etibarı ilə belə olmaq üçün bu qanla gələn bir şeydir. Bu gedib bilmədiyimiz o məqamlara sökənən bir məsələdir. Mən belə görmüşəm də, mən müəllimlərimdən belə görmüşəm. Allah ölənlərimizə qəni qəni rəhmət eləsin, rəhmətli atamdan belə görmüşəm. Yaxın dostlarımdan, qohumlarımdan belə görmüşəm. Əlbəttə ki, bu istəklərimin əksini olan insanlarla da üz-üzə olmuşam. Dəfələrlə, amma mənim üçün onun heç bir əhəmiyyəti yoxdur. Mənim öz həyatı, öz baxışım var, öz münasibətim var, öz qaydalarım var, yəni həyat qaydalarım var, mən yazılmayan qaydalarım var, mən yazılmayan qanunlara daha çox üstünlük verirəm, nəinki yazılan qaydalara. Yazılan qaydalara onsuz da mən hər birimiz riayət eləməliyik. Yol qaydalarına hamımız riayət eləməliyik, kimliyindən asılı olmayaraq. Amma yolda qaydanı pozub, pozan bir insana mən qaydanı pozub yol verə bilərəm. Bu yazılmayan bir qanundur. Bəlkə də o qanunsuzluğu mən öz üzərimə götürürəm. Amma götürməsəm, yolu verməsəm, tamam başqa bir fəsad baş verə bilərdi. Nə olar? Verək də, nə olar? Eləyək də, nə olar? O yazılmayan qaydalara qoy, əməl eləyək də. Sizin bu səmiyyətinizə heyranım. Allah ömür versin. Məmməd Səfa müəllim, sizin rejissorluğa marağınız var mı? Bunu istəyirəm çox qısa cavablandıraq. Çünki əsas sualıma keçid almaq istəyirəm. Var mı marağınız rejissorluğa? Yox. O çətin sənətdir. O mənim sənətim deyil. Aktorluqdan çətin sənətdir deyirsiniz? Əlbəttə çətin sənətdir. Bəs onda? Yəni aktor sənəti asan məsələ deyil, asan sənət deyil. Amma ondan daha üstün. Rejissor sənəti, rejissorluq sənəti mənim üçün qeyri-adi bir istedad tələb edən bir peşədir. Həyata qeyri-adi baxış tələb edən bir peşədir. İnsanlara qeyri-adi münasibət tələb edən bir peşədir. Yəni, bu qeyri-adi peşədir. Mən onu qeyri-adi bir peşə hesab edirəm. Əlbəttə, aktor sənəti də mənim üçün, bu mənim peşəmdir. Amma mən ona həmişə qırağdan baxıram. Rejissorluq sənətindən mən kənardan baxıram. Çünki çətindir, heyranam hər dəfə ona. O peşəni bilən və o peşənin sahiblərinə. Bəs şəxsi həyatınızda rejissoru olduğunuz və eyni zamanda baş rolünü oynadığınız həyatınızda. Deyək ki, rejissor stolu qoyulub və siz həmin o həyatı idarə edirsiniz. İstər dostlarınızla bağlı, istər şəxsi həyatla bağlı, ailə ilə bağlı, valideynlərlə bağlı. Hər dəfəsində də rejissor dəqiqliyi ilə, o heyran olduğunuz rejissor dəqiqliyi ilə idarə edə bilirsinizmi? İstənilən vaxtı stop, istənilən vaxtı kadr alınmadı. Necə? Bilirsiniz, bəzən səhvlər olur, bəzən həmən o həyat rejissorasında, belə deyək, həyat məktəbində, həyat tamaşasında, necə deyirsən, həyat filmində, necə deyirsiniz bunu adlandıraq və çox böyük səhvlərimiz olur. Mən burada Allah qəni qəni rəhmət eləsin, Rəsul Rızanın bir şeiri var, orada belə bir misra var, deyir ki, daranmış saç kimi hamar olsaydı həyat yaşamağına vardı ki, amma həyat elə deyil axı. Biz bilmirik axı sabah nə olacaq. Amma bu demək deyil ki, biz insanlığımızı itirməliyik. Bu demək deyil ki, biz
Eğer birinin pulu düşübse, ben gördüm onun pulu düştü ve ben onu tez götürmediyim. Bu insanlık değil, bu insanlığa yaraşmayan bir şeydi. Götürüp verebilirsense götür ver. Eğer bacarırsansa götür elə. Mən bilirəm ki, bunu hər adam bacarır. Mən bilirəm ki, burada nəfs məsələsi var. Burada insan nəfsini idarə eləməyi bacarmalıdır. Əlbəttə, bu da hardan gəlir? Bu da yenə deyirəm, bu da qandan gələn bir şeydir. Bu da atadan, babadan öyrəndiyimiz, gördüyümüz bir şeydir. Tərbiyədən gələn bir şeydir. İnsanın axı yaşadığı həyat var. Və biz axı həməşə yaxşı şeyləri görmürük. Biz qan da görürük. Biz dəhşətli hadisələrin də şahidi oluruq. Biz gözəl münasibətlərin də şahidi oluruq. Və biz müharibələrin də şahidi oluruq. Və əgər hesab eləmirəm ki, bu gün əgər ağıllı insan bütün bunları görüb öz həyat belə deyək, tamaşasını, filmini düzgün qura bilmirsə, belə bir məsəl var. Deyir ki, hər şey yaşda deyil. Yəni, yaş hər şeyi həll eləmir. Hesab edirəm ki, o insan həddi buluğa çatmayıb. Hələ ki çatmayıb. Hələ ki çatmayıb. Yaşının, tutaq ki, ahıl vaxtı olmasına baxmayaraq, bugün yaşlı insanlarımız var, bəzən bunu deməmək mümkün deyil. Görürsən, özünü idarə edə bilmir. Görürsən, sözünün əvvəli yoxdur, axırı yoxdur. Sözünün danışığını bilmir. Hə? Yəni, əgər həyatda mən belə insanlar görürəmsə, mən o da düşünürəm ki, o bədbəxtin belə deyil, ailəsində də elə o problemlər öndədir. Yəni, balaları ilə də o problemlər öndədir. Və axı, o da cəmiyyətə gəlir, o da cəmiyyətə qoşulur. Yəni, hesab edirəm ki, hamı qayda qanuna nizam intizama riayət eləməlidir. İstər həyatında, istər peşəsində. Yəni, bu bir, nə deyim, bir nizamdır da, bir qaydadır. Məhəmməd Safa müəllim, həmişə biz çəkdik, biz elədik, biz qazandıq, deyirsiniz. Çox müsahibələrinizdə, mən sizinlə həm səmimi, həm söhbət olduğum zaman da hiss edirəm bunu. Cümlələrinizin içində çox mən yoxdur. Bu təvazökarlıqdan da, yoxsa ümumiyyətlə gəlmir içinizdən? Azim, ümumiyyətlə aktor sənəti elə bir peşədir ki, bu kollektiv sənətin məhsuludur. Mənim tərəf müqabilim yoxdursa, mən kiməm ki? Mənim qarşı tərəfdə rejissorum yoxdursa, bütün komandanı aktor, tək komandirlik eləyən Məhəmməd Safa müəllim cavab verir buna. Yox. Mən yenə deyirəm, aktor sənəti sintetik bir peşədir, kollektiv bir peşədir, kino da sintetik bir peşədir, bütün peşələr özündə birləşdirən bir peşədir, eləcə də teatr sənəti bütün peşələri özündə birləşdirən bir peşədir və burada mən elədim, biraz doğru olmur, heç cür doğru olmur, heç bir məntiqə uyğun deyil. Burada biz elədik, biz bunu ortalığa qoyduq, komanda olaraq biz bunu gətirdik, biz bu tamaşanı elədik. Təbii ki, rejissor başda olmaq şərti ilə və gəlin, belə deyək, bəstəkarı götürək oradan. Tamaşa bitkin deyil və yaxud film hazırdır, musiqi yoxdur. Bitkin deyil. Deməli, bu tək bir nəfərin işi deyil, əzim. Ona görə deyirsiniz. Bu tək buna görə deyil. Yəni, heç kimin haqqını... Burada da təvazökarlıq hissi, Məhəmməd Safa müəllim. Olmaz, müəllim. Heç kimin haqqını basmaq olmaz. Məhəmməd Safa müəllim, Yux teatrında son tamaşalar hansılardır? Son, bizim son deyəndə artıq bu xəstəliklərlə bağlı bir xeyli müddətdir ki, şəxsən mənim oynadığım yeni işlərdən yoxdur. Sonuncu tamaşamız deməli Nəsimi ilə bağlı idi. Mənəm mən tamaşası idi. Mehriban xanımın tamaşası idi. İlqar Fəhminin dram əsəri əsasında yazılıb. Yəni bu tamaşa belə deyək repertuarda hələ də gedir indinin özündə. Teatr 2 həftəlik hal-hazırda bu xəstəliyi ilə bağlı yenə də qapanıb, yəqin ki, inşallah 20-sindən sonra yenidən bu tamaşalarımızın, belə deyək, fəaliyyəti başlayacaq inşallah. İstanbulu çox sevirsiniz, Məhəmməd Safa müəllim. Müsahibələrinizin birini qeyd etmişsiniz. Ümumiyyətlə, çox qəribədir, mən Türkiyəni çox sevirəm. Həddindən artıq çox sevirəm. İstanbulusa, bəlkə Türkiyənin özündən də çox sevirəm. Bilirsiniz? Bilmirəm niyə. İstanbulu... Bilmirəm niyə.
bilmirəm niyə. Çünki dəfələrlə olub, mən dəfələrlə bunu demişəm. Orada olanda məndən asılı olmayaraq mənim bütün vücudum sirkələnir. Mənim bütün bədənim dayanır. Qəribə şeydir. Xüsusilə o körpüdə olanda, o boğazda olanda bax orada nəsə baş verir. Bilmirəm nə baş verir. Amma yəqin ki bu da qanla bağlı bir şeydir. Bu da yəqin ki nələrlə isə bağlı bir şeydir. Mən bilmirəm. Amma mənim bildiyim qədər məni oralarla heç nə bağlamır. Heç nə bağlamır. Amma fakt mən hissiyatımı deyirəm, duyğularımı deyirəm. Yəni mən o şəhəri çox sevirəm. Həddindən artıq çox sevirəm. İstanbulu gözəl bir xanıma, gözəl bir qadına bənzədərdiniz? Yox. İstanbulu təsəvvürə gəlməyən bir gözəlliyə bənzədərdim mən. Qadından da gözəl. İndi Məhəmməd Safa müəllim. Təsəvvür eləyək ki, bu Türkiyədə yayımlanacaq bir verilişdir. İstanbul sizi böyük həsrətlə dinləmək istəyir. Ən azı bir bəndlə. Deyim də, bax, mən hesab edirəm ki, Türkiyə bir gözəl bir üzüydü. İstanbul da onun qaşıdır. Mən belə hesab edirəm. Yəni İstanbulu bu qədər sevirəm. İstanbul'u bu qədər sevgini bir cümlə ilə ifadə eləmək istəyirsiniz? Mən artıq dedim, yəni İstanbul'u necə görmək istəyirəm dedim və İstanbul mənim üçün nədir dedim əzizim. Çünki İstanbul qədər sevdiyim Bakı var. İstanbul qədər bağlı olduğum Bakı var. Yəni mən heç də Bakını İstanbuldan az istəmirəm. Amma çox qəribədir. Heç müqayisə də eləmək istəmirəm bunları bir-biri ilə. Bu iki şəhərə mənim olmazın dərəcədə böyüyorum. Böyük istəyim var, böyük sevgim var. Böyük bağlılığım var. Soruşsan nədir o bağlılıqlar? Nə bağlayır sənə? Bir çətin olar mənim üçün onları izah eləmək. Çünki o artıq hesab edirəm ki, ruhla bağlı bir məsələdir. Qəlbinlə bağlı bir məsələdir. Son sualımı ünvanlayacağım sizə bu verilişdə. Buyurun. İnşallah gələcəkdə də yenidən sizinlə görüşərik digər verilişlərdə. Məhəmməd Safa müəllim, yaradıcı insanın cəmiyyətdə yükü nə qədərdir? Hesab edirəm ki, yaradıcı insanın cəmiyyətdə yükü elə cəmiyyət qədərdir. Yəni, çox ağırdır. Çox ağırdır, çox məsuliyyətlidir. Mən hesab edirəm ki, bu mənada o məsuliyyəti daşıya bilmək çox çətindir, çox ağırdır. Ona görə də hər an mən yenə də bunu özümlə bağlayıram, özümlə yan-yana qoyuram. Çünki mənim ixtiyarım yoxdur. Mən bütün hallarda, belə deyək, bu milləti təmsil edirəm, belə deyək, adətlərimizi təmsil edirəm, ənənələrimizi təmsil edirəm. Mən bir xalqın oğlu kimi, belə deyək, mən bu xalqa layiq olmalıyam. Mən onları mütləq istər burada olsun, istər digər məmləkətlərdə olsun və onu qoruyub saxlamaq, onu təmsil eləmək çox çətin bir məsələdir. O yükü daşımaq, o məsuliyyəti çiyinə götürmək həddindən artıq çətin məsələdir və biz hər birimiz bacarmalıyıq ki, o yükü daşıya bilək, o məsuliyyəti öz üzərimizdə hiss edə bilək. Çünki idman arenalarında belə deyək, hər bir idmançımız əgər qalib gəlirsə, birinci növbədə Azərbaycanımızın bayrağını yuxarı qaldırır, işçilərə qaldırır. Bax, o necə dövləti, xalqı, milləti təmsil edirsə, hesab edirəm ki, teatr və kino sənəti də elə bu milləti ondan az olmayaraq təmsil edir. Çünki hesab edirəm ki, kino elə bir janrdır, elə bir sənətdir ki, elə millətin, elə xalqın, dövlətin, belə deyək, siyasətidir bu xalqın, bu dövlətin gələcəyidir, hər bir şeydir. Mən kinonu çox böyük bir sənət hesab edirəm. Və Allah qoysa, inşallah biz bunun böyüklüyünü, bunun daha da əzəmətini inşallah qələbəmizi yüksək səviyyədə kino dilinə çevirib dünyaya yayımlayanda bir daha şahid olacaq inşallah. İnşallah. Allah kömək edin. Çox sağ olun. Siz sağ olun. Eyni zamanda böyüyümüz kimi, eyni zamanda kinomuzun başında olan böyüklərdən kimi. Estağfurullah. Heç bir əskik olmayasınız kinomuzun. Allah kömək olsun əzizim. Bir daha minnətdaram gəlinizə görə. Təşəkkür edirəm. Mən də sizə minnətdaram ki, vaxt ayırdınız, bu gözəl ünsiyyəti məndən yaratdınız.
bu güzel karşılama benden baş verdi. Teşekkür ederim. İşlerinizde uğurlar arzulayacağım size. Çok çok minnettarım. Sağ olasın. 14 TV'nin efirində Söz Səndə verilişini izlədiniz. Verilişimizin bu dəfəki mövzusu kino və teatr aktyorluğu ilə bağlıydı. Bu mövzuda studiyamızın qonağı Azərbaycanın xalq artisti, Mədəniyyət və İncəsənət Universitetinin professoru Məhəmməd Safa müəllim idi. Sağ olun, salamat qalın.